Akşamınız xeyir, əziz tamaşaçılar. Hamınızı xoş gördük və bir daha alqış rica eləyəcəm bütün tamaşaçılarımızdan. İyi akşamlar, iyi akşamlar. İyi akşamlar. İyi akşamlar. Hə, biz bu iyi akşamlar kəlməsini biri-birimizə söyləməyimiz əbəs yeri deyil ha. Açmasını verək. Bildiyiniz kimi, əziz tamaşaçılar, bu il qardaş Türkiye Cumhuriyetinin yaranmasının düz 100 ili tamam olur. Mühüm bir tarixdir, bəli. Və biz bu tarixə biganə qala bilməzdik. Elə ona görə də bugünkü verilişimizin mövzusunu Türkiyə həsr eləyirik və bu münasibətlə də Türkiyəli qardaşlarımızı ürəkdən kutlayırıq. Təbrik edirik. Həm bu alqışların, həm bu təbriklərin sədasıyla mən onu da təqdim eləyəcəm. Fərid Rızayev, alqışlayaq. Eyni alqışlar və eyni coşquyla onları da təqdim eləyəcəm. FM Express, əziz dostlar. Hazırıq, bilirəm ki, hədiyəcəksiz. O zaman cümə gününün axşam zamanı efirdədir. Deyəndə ağlımıza ilk gələn bir də türk mahnıları olur. Və indi gələcək qonağımızın da bu məsələdə əməyi az olmayıb. Bizə türk mahnılarını məhz o sevdirib. Qarşılayın, qonağımız İzzət Bağırovdur. İzzət Bağırov, xoş gəlib, səfalar gətirib bizə. Çox sağ ol, təşəkkür edirəm, minnətdaram, Bağırov, minnətdaram, var olasan. Sənə də təbrik edirəm. Maşallah, verilişlərin çoxdur. Daha da çox olsun. Çox sağ ol, əzizim. Sənin kimi aparıcılara hər zaman ehtiyac olub. Nə qədər çox olsa, bir o qədər daha da yaxşıdır. Çox sağ ol, çox təşəkkür edirəm. Fərid, mən sənə söyləyim, İzzəti xüsusi mən çox istəyirəm. Çünki biz ikimiz də Bağırovuq. Bəli, soyadlarımız eynidir. Məncə alqışlar gəlməlidir burada. İzzət, mən Salehi bir də Abbas Bağırova, adları nədir, mən Bağırov deyirəm. Ay, sağ ol, nə gözəl. Samir Bağırov da var da. Olsun. Olsun. Orada bir şey var mənə. İzzət, xüsusi bir mahnı seçmişdik gəlişiniz üçün. Yəqin ki, bu belə necə qarşıladınız? Türk mahnısıydı. Mən oxumuşam o mahnını. Ay, sağ ol. Məsələ elə ondadır ki, İzzət Bağırov bizə bir çox türk mahnılarını sevdirib. Bəli, bu bir faktı. Bəzi ələləri var ki, onları elə bilib ələli mənimdir. Bir neçə türk mahnısı var ki, mən götürüb oxumuşam və elə mən efirlərdə onu demişəm ki, mənim deyil. Amma elə bilib ki, o mənim mahnımdır. Məsələn, Yaşım yolun yarısı da obama oxuduma. Onlar mənim mahnılarım deyil. Onlar elə mahnım mənim 95-də ən popülar olan mahnılarımdan biri Külək Hayandan əsdi, Kəmər Beylimi kəsdi. Hamı bilir mənə mahnımda, amma əslində o musiqisi də türk musiqisidir. Əslində uğurudur da müqəllim. Yəni, bu böyük, əlbəttə, böyük bir şeydir ki, sən onu götürəsən, onu özünküləşdirəsən, elə bilsinə ki, bu sənin də, sənin üçün yazılır. İzzət, son vaxtlar necə? Yenə var türk mahnılarına müraciət, yoxsa artıq əvvəl bu daha çox idi? Əvvəl daha çox idi, indi o qədər də yoxdur, amma indi ara sıra show proqramlar üçün lazım olan şeyləri oxuyuram. Efirlərdə yox, amma efir show proqramlarda ki, bəzən o dinamik, ritmik, disco janrıda olan mahnılar ki var, onlara ehtiyac duyulur deyə oxuyuram ki, çünki proqramlara görə. Ay, sağ ol. Əla. Alqışlayırıq İzzət Bağırovu.
Ve biz devam edeceğiz. İzzet, diğer konaklarımız da var. Sənət yoldaşların, onları da bu veya diğer mənada Türkiye ile bağlayan meyarlar var. Biz ona göre büyük memnuniyetle davet edelim diğer konağımızı. Ümumiyyətlə, bu hayatta, aziz dostlar, herkesin bir yol gedir. Doğrudur, bəzən yolunu doğru getmeyen insanlar da var. Ama bu başka bir söhbətdir, başka bir mövzudur. Biz bugün ondan danışacağız ki, bizim konağımız aktörlük yolunu seçdi. Bu yolla uğurla gedir, hətta bu yol onu Türkiye'den belə keçirdi. Söhbət kimdən gedir? Aktör İslam Mehrəliyevi alqışlarla çağırar. İslam, hoş geldin. Salam eləkim, hoş günümüzə gələ inşallah. Hər kəs salam deyirəm. Salih bəy, sizə salam deyirəm. Birinci dəfədir sizlə verilişdə belə ünsiyyət qururuq. Burada ansambulda salam deyirəm. Fərid qardaşımı salam deyirəm. Tamaşaçıları salam deyirəm. Operatorları salam deyirəm. Və İradə xanım, sizə salam deyirəm. Sağ olun ki, verişə təvət eləsə. Bir şey deyim. Ekran karşısında eləşənlər də salamlayıram. Sağ olsunlar. Bak, bu pərdədən çıxış var ha. Bu belə xüsusi xoşuma gəlir. Hər kəs özünə məxsus gəlir oradan çıxır. Bak, o pərdədən necə gəlirsən gəl, çalışasan ki, gərək aradan pərdəni götürməyəsən. Əla. Mən bu günə işin danışmıyorum. Yəni bizim verilişin adı da söz oyunudur. Və burada qonaqlar da sözü məharətlə oynadılar. Bu çox vacib bir məsələdir. Kino çəkilişlərində qonorar daha yaxşı Türkiyədədir, yoxsa bizdə? Artıq cavab verdi. Yox, mən istəyirəm onların öz dilindən eşidim. Əsaslandırsınlar. Bax, sizə deyim də, mən bu barədə deyərdim ki, indi üzr istəyirəm, İzzət bəy sözü kəsdim. Mən deyə danışmıyorum. O artıq, o susmaqıyla cavab verdi. Mən deyim ki, bax, indi biz buradayıq. Qurban olma Allah, bizə hər şeyi verib. Hər şeyin yaxşısını verib. Təbiət baxımından da, insanlar, mehribançılıq, qonaqpərvər. Necə deyim sizə? Yəni, belə oturub düşünsə, heç nə ehtiyacımız yoxdur. Hər şeyi verib bizə. Yəni, kino çəkişində də hətta pul da var, qonorar da var. Yəni, onu ayırıblar. Sadəcə elə bil ki, onu düzgün insanın əlinə düşmür. Düzgün adamın da əlinə düşməyə də düzgün ünvana getirir. Ay sol, düzgün adama vermirlər onu ki, düzgün iş görsün. Yəni, bax belə. Tamam, gözəl cavabdır. İzzət Bahrov nə düşünür bu barədə? İslam çox gözəl qeyd elədi. Bəzən yox, hələ 90%. Deyərdim ki, düzgün adamın əlinə düşmür o işlər. Necə bəxtən olur, özü də gəlib düşür bunların əlinə. Onlar da filmi bərbat, o da gəlir, pulsuzluq da gəlir, filmi bərbat vəziyyətə çıxardır. Sonra deyirik ki, Türklər bunlardan yaxşı, xeyr, bizdə olan aktorlar, bizdə olan rejissorlar, bizdə olan operatorlar, bizdə olan yoxdan nəsə düzəltmək. Yəni ki, onlarda mən təsəl görmüşəm də, olmuşam orada, hər şeyə hazır, tamam, qurulub rejissor gəlib, bir dənə rəqi basıb gedir. Amma o ki, qaldı bizim özümüzdə, valla mən... Hal-hazırda, bugünkü gündə bizdə elə filmlər, elə filmlər çıxır ki, efirə həqiqətən də baxırsan ki, doğrudan da burada pul düzgün ünvana çatsaydı, daha da super olardı. Yəni, inkişaf eləmək, inkişafdan söhbət gedir. Mən belə başa düşürəm ki, biz avqustun ikisinə qonaq axtarmamalıyıq. Artıq var qonaqlarımız. Kino gününə biz bu adamları çağırmalıyıq. Mütləq, mütləq. Yaxşı-yaxşı söhbət eləməliyik. Amma bugün mövzumuz Türkiyə Cümhuriyyətinin yaranmasının 100 illiyidir. Bu da gözəl bir mövzudur. İndi biz burada şirin-şirin söhbət edirik. Orada bizim bir qonağımız da var. O deyir, aman Allah. Biz de o bağdan gözlürük. Mən də gəlim o meydana, mən də sözümü deyim. Bəli, bu müğənninin də repertuarında Türkiyə mahnıları var. Türkiyə ilə sıx əlaqəsi olan adamdır. Dəfələrlə orada qastrol səfərlərində olub. Ümumiyyətlə, Türk dünyasını öz yaradıcılığında əhatə edən bir adamdır. Əbəs yeri deyil ki, həm Özbəkistanın xalq artistidir, həm də Azərbaycanın. Biz böyük məmnuniyyətlə Gülyanaq Məmmədovanı çağırırıq. Gülyanaq Məmmədova, xoş gəlib, səfa gətirdiniz Gülyana xanım. Buyurun, buyurun, əyləşin. Gülyana xanım, xoş gəldiniz, xoş gördük.
Xoş gördü, nə gözəl bir gündə, xoş gündə. Hamı xoş gəlib, səfalar gətiribdi. Mən də özümü çox yaxşı hiss elədim, biraz gərgin idim, amma indi çox yaxşıyam. Gözəl, gözəl. Türkiyə sizin də sevginiz bilirəm var, Gülyana xanım. Sizin orada konsertləriniz də olub, doğru mu? Təzə gəlmişik. Təzə gəlmişsiniz. Ankara'da. Anadolu Festivalından yeni qayıtmışıq. Ay, nə gözəl. Musiqimizi, mədəniyyətimizi yüksək səviyyədə təqdim etməyə özümüzə fəxir bilirik və bunu şərəflə çalışırıq yerinə yetirək. Nəinki türk musiqiləri bizə doğmadı, elə türk dilli dövlətlərimizin hamısı Qazaq, Qırğız, Özbək, hamısı mənim üçün türkmən doğmadı, hamısını doxuyuram. Doğru, doğru. Xoşum gəlir o Qırğız, türkmən, Uyğur, Tatar. Onu o qədər gözəl oxuyursunuz. Elə onunla verişi başlamışdır. Doğru da Gülyana xanım, Qırğız mahnılarını bilirsiniz. Var, var. Qırğız mahnısı da var repertuarımızda. Qazaq mahnısı da var. Musiqiçilər bilir bizim Qırğız mahnını. Qazaq mahnısı da var, türkmən də var. Bəlkə çox maraqlıdır. Yox, maraqlıdır, dostlar. Mahur verin Qazaq mahnısı. Əla, əla. İç masalar biz kələdik. Bu mikrofona danışmayaq. Biz muğamları ki tədris eləyirik, yəni muğamlar bizə hər şeydə doğmalaşdırıb. İndi mən istəyəcəm ki, bir dənə də fa mahur verin. Aha. İslam, nə haqdaydı mahnı? İslam bilədi bu mahnıların, hə, mənasını. İslam nə haqqında oxuyurdu? Kalam alıb qoluma, özüm arsam bolsam bu, sözüm qımbat beyvayday. Qələm alıb yazsam, deyirsəni cizsən, bir rəsm əsəri kimi təsvir eləyə bilərəm ki, hansı gözəllikdəsən. Əla. Mənə İslamın da versiyası maraqlıdır. İslam nə haqqındaydı bu mahnılar? Birinci, lap birinci mahnı. Birinci orada bir dənə cam qırdıqdı. Cam qırdıqdı. Yastığım idi, o nəsə. Yağış tökdü. Bu Qırğız xalq mahnısıdır. Yox, bu mikrofonu danışmıyor. Orada yastıq söhbəti yox idi orada. Var idi, cam da. Hə, da cam da. Cam da, yastıq. Nəsə, onu söyləyim bir dənə ki, yastıq söhbəti var. Bəs camğır döktü. Camğır? Yağış da, hə. Yağış tökdü. Çamur. Biz gəldik. Yəndiyimiz damurda. Bol şalb olub. Yəni, bir şalb olub. İkinci mahnıda isə kombat sözü eşitdim. Nəsə, kombat. Nəsə, hə? Nəsə, kombat elədim, nəsə. Kombat Batsani mahnısının. Hə, Batsani nədir? Kombatda edilir kankər. Bəli, biz Türkiyənin 100 illik tarixi mövzusunda bütün türk xalqlarını əhatə elədik. Gözəl. Qonaqlarımızla söhbətimiz maraqlıdır, əhval-ruhiyyə gözəldir. Bütün bunları anlayıram, bəlkə də ona görə ayrılmaq istəmirsiniz. Ancaq qısa aradan sonra mütləq davam edəcəyik. Bu önəmli tarixdə mənə elə gəlir ki, lap məqamı və zamanıdır İzzət Bağırovdan qəşək bir türk mahnısı eşitməyimizin. Buyursun meydana. Təşəkkürümüz. Deməli belə, İslam Türkiyə ilə həm də ona görə bağlıdır ki, oradan film təklifi alıb və filmə çəkilib Yanlış Anlama filminə. İstəyirik bir balaca bu barədə tamaşaçılara söyləyək. Bu dəvət necə oldu, haradan gəldi, necə baş verdi bu proses?
Mən orada verilişdə olmuşdum ilk dəfə. Məşhur bir veriliş var orada. Hər kəs yaxşı tanıyır. Mən bilməm, eşim bilir proqramı var idi. O proqramda elə belə iştirak eləmişdik. Onlar gəlmişdi Bakıya. Onların film qalası, qala gecəsi var idi onların. Məşhur aktorlarının İlker Ayrı. ATV kanalında, bizim digər kanala, dost kanalda orada verilişə qonaq idilər. Gələndə orada nəsə Azərbaycan günləri eləmək istəyirdilər. ATV kanalından da elə bir bizim işçilər də dostlar dedilər ki, bəs bizim bir aktor var, bəlkə o iştirak eləsin orada. Mən dedilər ki, bəlkə sən dedim, ay yox, hara iştirak eləmək, bilmirəm. Onlar nəsə kastik keçirdilər burada. Amma məni belə dəvət elədilər ki, bəs deyirik, sizi orada görək, dedim, mən yaxşı. Elə oldu ki, bir dəfə gördülər məni, sonra daimi görmək istədilər. Mövzu nədən bəhs edirdi filmdə? Mövzu orada birinci yarış idi verilişdə, onu danışayım. Verilişdə iştirak eləyəndə orada uduşda bir maşın var idi verilişdə. Sonunda maşın qazanmalı idi, avtomobil qazanmalı idi. Amma mən bilmirdim. Hələ ora daxil olandan ancaq deyib gülmək, tamaşaçılarla gördüm, yaxşı ünsiyyət də, yəni qururumşam tamaşaçılarla, xoş enerji alıram onlardan, xoş enerji ötürürəm, bir-birimizi yaxşı başa düşürük. Özdə biri bizdəkilər, bəziləri var, axı gedən kimi ləhcələrini dəyişdilər. Düzdür, onsuz da eyni millət idi. Yəni, mən belə də danışsam, onlar sadəcə deyilər ki, asta-asta, yavaş-yavaş danış ki, biz səni başa düşürük. Cavan Zeynalı yadmışdı, Türkiyədə aeroportda saxladılar onu. O da gecikirdi, türklərə deyir, adam mən apaz diyorum. Apaz diyorum, vay elə. Yəni, bir-birimizi yaxşı başa düşürük. Yəni, bir çoxları gedir ora, başlayır ki, mən az Bakıda doğdum, gəldincə bura, mənə baxırsan ki... Niyə də? Nə ölümdür, danışdım oğlum. Ay, sağ ol, əzilib-üzülə, normal danış başa düşürlər. Mən elə orada normal özüm kimi danışdım, xoş da qarşılandı. Başa düşdülər, anladılar da, normal. Yəni, yaxşı qarşılandı, hətta veriliş yaxşı reyting verdi orada. Bir neçə dəfə təkrarını verdilər, artıca bir 8-9 dəfə o veriliş getdi. Türkiyənin hətta digər kanallarında da o yayımlandı o verilişlər. Çəkib göndərirdilər mənə orada dostlarımız. Bəlkə tez-tez danışmışsa ona görə başa düşməyib təkrar veriblər. Ola bilər. İslam, filmdə olan hadisələr... Sonra təklif gəldi oradan. Hər şeydən danışır filmdən başqa. Kinoya çəkilmədi, sən başa düşmədi. Kino çəkilmirsən, kinoya... Danışıram da. Bu kinodur, yoxsa hər... Kinoya çəkildim də, kino çəkilişi başlayan rejissor dedi ki, çəkil. Hamını sevirik da. Yerindən aktor doğulubdur. Bir insan aşıb daşırdı istedadı, hamı sevir. Niyə də Türkiyə sevməsin? Belə bir kadrım sevməyi, sevməmək olan. Gerçi, təbiidir. Buradan yuxarı deyil. İçdən səmimi oynayır, oynadığı obrazlarını. Ona görə hamı sevirik. Elə indi siz də mənim təklif eləyəcəyim bu rubrikada məncə çox səmimi olacaqsınız. Və mən sizə posterlar rubrikasında çox məşhur türk müğənnilərini göstərəcəm şəkillərini və ağlınıza hansı mahnısı onun gəldisə, buyurun oxuyun. Getdi, buyurun. Ora, ora. Sarı, sarı. Mikrofon bir kimin yarı? Ay, bravo. Ən gözəli benim sarım. Aferin. Ay, sağ ol. Ben alım. Hə, o da o mahnısıdır, gözəl. Anne. Sensiz ben nefes alamam. Buralarda hiç duramam. Tək başına. Tək başıma yalnız kalamam. Senin kokunu özlerim. Hep yollarını gözlerim. Götür beni gittiğin yere. Ay, güzel. Ben bilirdim, bilirdim nəticə belə olacak. Daha bir güzel müğənni. Aha, Gülyana xanım. Bəli, Gülyana xanım burada. Bu devirdə kimsə sultan deyil, hükümdar deyil. Sözləri yandı. Bu devirdə yalancı ben olamam. Kimsə şah deyil. Kanasın, kanasın. Bırakın yarım kanasın. Aha, Gülyana xanım. Qayla. Qoyun oturun. Ooo, çox sevirəm, çox sevirəm səni. Buyurun. Bu kimdir? Ajda Pekka. Ajda Pekka. Kimler geldi? Palavra, palavra. Kimler geldi? Hayatından kimler geçti? Dey deleley. Elalay lay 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 lay. Ben onu anlamadım burada. Ay ay ay. Gene müğenni. Ajda Pekka dedi, ajdı mı? Hele bir an. Tabakta yemeği de olacak. Ha, yemeği de var. Helesme. Nilüfer. Cephelerde rüzgar, kapında aşk var, gece yarısı yar.
Döndüm kıbleye doğru açtım ellerimi. Aha. Yalvardım Allah'ıma duysun diye beni. Damla damla gözyaşım tökülürken gözümden çektiğim acıları yaşıyorum. Yani İbrahim'den çok diye çok. Hani bayağı okuduğum haydi söyle. Güzel. En maraklısı neydi? Nilüfer Hanım'ın şeklini gösteren orada kimse belli değil. Bir ara senden uzaklaşmak isterim. O kimdi? Bu arada ben bir söz diyeyim size. Gülyana Hanım Türkiye'nin prezidenti Recep Tayyip Erdoğan'a həsr olunmuş mahnı oxuyub. Evet. Gülyana Hanım fikir maraqlıdır. Bu ideya necə hardan yarandı? Seçki ərəfəsində mən də istədim ki, Azərbaycan sənətçilər adından, bizim xalqımız adından bir dəstək olaraq bir mahnı həsr eləyək. Və Akif Azalp sözləri müəllifi. Musiqi bəstəkarı isə Yaqut Almaz'a müraciət etdik. Tez bir zamanda gözəl bir mahnı ortaya arsaya gəldi. Ümmət şansın deniyor, engelləri yeniyor, Türkiyə Turan diyor, Turan Erdoğan diyor. Belə bir mahnı. Bilirsiniz ki, biz bir qardaşıq. Bizim dövlət başçılarımız da daim bir-birini qardaşçasına, bağrına basır. Əməs yerə deyilməyik bir millət, iki dövlət və bizim dövlət başçılarımız da o cür bir-birini qardaşçasına, bağrına basanda bizim ürəyimiz daha dönür. Hər zaman bir-birimizin yanındayıq. Nəinki Rəcəb Tayyib Erdoğana belə bir, Cənab Cumhurbaşqanına belə bir mahnı əsr elədim və bir bəstəmdə əlimi qardaşım, əlimi buraxma sakın. Bax, bu da bizim qardaş Türk dövlətimizə həsr olunmuş və orada Nurəddin Mehdixanlı gözəl sənətkarımızın möhtəşəm bir şeiri var ki, bəli, bütün dünya türkün olacaq. Zənim xan yazdığım sözləri, yoxsa bu başqa mahnıdır? Yox, Leyla xanımın sözlərinə idi, çox maraqlı bir mahnı. Yəni, biz hər zaman bir-birimizin yanında olmuşuq, bir-birimizin yaxşı pis gündəlindən tutmuşuq. Yəni, Allah gözəl günlər qismət eləsin, həmçə bayramlara gələk edək bir-birimizin yanına, amma dar gündə də bir-birimizin yanında olmuşuq. Doğru, doğru. Ona görə də biz keçirik növbəti müsabiqəmizə. Beləliklə, müsabiqəmiz ət, balıq, kəllə, bunlar yiyilir əllə. Deməli, bunlar yiyilir əllə müsabiqəmiz. Bu müsabiqədə biz indi yeməklər təqdim eləyəcəyik. Siz yeməyəcəksiniz bu yeməkləri. Türk yeməkləridir hamısı. Hamısı Türk yeməkləridir. Hamısı Türk yeməkləridir, bəli. Siz sadəcə bir əllə hiss eləməlisiniz ki, hansı yeməkdir. Doğru mu? Bəli, tamam eləyəm. Gözəl. O zaman birinci Gülyana xanım. Gülyana xanım, üzünüzü çevirin, biz yeməyi gətirək qoyaq ora, zəhmət olmasa. Baxmayın. Hazırsız, alqışlayırıq Gülyana xanımı. Fərid yeməyi gətirib təqdim eləyir. Biz artıq hamımız bildik söhbət nədən dadlı yeməkdir. Alqışlayaq və Gülyana xanım buyursun. Gülyana xanım, görək doğru mu tapacaq? Hə, əlinizi salın. Perro, torp kimi bir qısa. Aha. Üçküncünə kəsilmiş peroq. Yox, peroq yox. Torp da, torp. Şirniyyatdır, amma peroq deyil. Şirniyyatdır da, yəni onu oxşuyur. Türk yeməkdir. Tatlı deyək da. Tatlı, Türk tatlısı. Türk paxlamasıdır. Ay, sağ ol. Gözəl. Doğru tapdın. Əla. Gəlin, biraz istirahat edin. Gəlsin İslam. Fikir verək, bak düz eləmirsiniz ha. Şəkiliyə paxlama tanıttırırsınız. Ay, yaxşı. Durup. Fərid də boş qabı götürür. Amma təşəkkür. Ayçədə üzüm üçün daha üzüm üçün. Yaxşı deyir ha. Şəkiliyə paxlama tanıdanlar. İndi görək sən hardansan, haralısan? Mən Bakıdan. Hə, Bakıdan. Düşmərədən zaddan gətirdim. Elə qəsaqlamışam çönə də bilmirəm. İndi çönə bilər artıq. Aha. Çönə bilər. Alqışlayırıq İslamı biraz ruhlandıraq. İynəmək olar? Yox, iynəmək lazım deyil. Sən elə əllərini işə sal. Bir əlinə, iki opsin. O boş qapdır. Biraz içəri, əla. Alokum. Ay, bravo. Əla. Bakılıya da sən lokum tanırsan. Yəm də dəqiqləşdirin. Lap dəqiq olsun, deyəm.
Ha ha, lokumdur. Ay yedi. Güzüye. Bəli, bəli, yiyin. Əla. İzzət Bağırova da biz qonağımızdır da. İzzət tək təklif elədim. İzzət bəy də bir dənə çay tapsa, laf əla olur. Bunu tapa bilməz, bu çox çətindir. Çox çətindir. İzzət Bağırov, buyursun. Aha. Mənim də xoşum gəlir, buradan keçib baxıram ki, əziyyət nə yerdədir. Dönərdir. Əla! Bir dəqiqə. Deməd axı, nə dönər? Toyuq dönərdir, ət dönərdir. Çörək lavaq. Mənəm, çörəkdir, çörək. Dönərlə böyümən bir şey, dönər. Sağ ol. Amma bir söz deyim sizə. Dönər kim istəyir zalda? Heç kim istəmir. Amma mən düşünməzdim, belə əlinizi vuran kimi bildiniz, yaxşı yiyib içən uşaqlardır zahamız. Özü də. Davam edirik Gülyana xanım, zəhmət olmasa bizim. Yenə var. Bəli, ikinci dəfə gedəcək. Siz hələlik bizim bu gözəl pərdələrə baxın. Bir zövq alın, qiymətləndirin onları bir xanım gözü ilə. Ay canan, ən çox sevdiyim şey Gülyana. Ən çox sevdiyim şeydir, onları deyim adını. Buyurun. Yeməkdir. Nə ət edir? Əlində düzəldilir. Pomidor var. Yox, pomidor deyil o. Nədir? Yaxşı, bir bağlaca kömək eləyim də. Kömək eləyim. Əldə düzəldirlər bunu. Şey, kiftə. Ay, sağ ol, bravo. Gülyana xanım. Çiğ köftəni nə hala qoydu, nə hala saldı, baxın. Siz də əzib düzəldirlər də bunu belə yoğura-yoğura. Özü də çox gərək əzəsən ki, onun dadı olsun. Mən özüm eşiyə bilmirəm, amma bunu. Amma mənim çox sevirəm onu. Bunu da verin onu. Təklif eləyərdim, izlə. Tapdaladı da onu, tapdaladı. Hə, əllə nəzilib da, niyə ki, mənim əlimə nə olubdur? Biraz ora şirin qatmışam. Tapdaladı olur. Taqlavanın, lokumun şirinliyini qatmışam. Mən yeyərəm, problemdir. İndi İslam üçün gedir. Yox, bir dəqiqə. Mən deyirəm, İslam üçün yeməyi gətirirsən. Gülyana xanım, sizə təşəkkür. Bütün qonaqlarımıza minnətdarlığımız. İslam çox xoş oldu, İzzət. Nə gözəl ki, bir yerdə idik. Fərid, təşəkkür sizə. Yəni, yemək yiyəm. Ay, sağ ol. Və əlbəttə ki, tamaşaçılarımıza sonsuz minnətdarlığımız. Düşünürəm ki, bu axşamımız da baş tutdu və hər birinizə uğurlu, gözəl həftə sonu arzusuyla xalq artisti Gülyana Məmmədovanın eşidəcəyik. Thank you.
yanan parmak.